Salam əziz tələbələr. Bu gün biz sizinlə Microsoft Word 2010-u öyrənəcəyik. Bildiyiniz kimi Word 2010 çox böyük bir dərsdir. Burada bir çox tab vərəqləri və funksiyalar mövcuddur. Həmin o tab vərəqlərini yadda qalan etmək üçün hər bir tab vərəqinə uyğun xüsusi bir video dərs hazırlayacağıq. Bu tab vərəqlərini tələbələr tərəfindən daha yaxşı mənimsənilməsi üçün. Elə isə keçək dərsimizə. İlk öncə Word 2010 səhifəsini sənədinin necə açılması haqqında danışaq. Bunun üçün Start düyməsinə daxil oluruq və burada All Programs seçirik. Ortaya çıxan qovluqlardan Microsoft Office qovluğunu seçirik və Microsoft Word 2010 sözü üzərinə klikləyirik. Açılan səhifə Word 2010-un səhifəsidir. Yuxarıda görürsünüz Microsoft Word yazılan hissə başlıq sətri adlanır. Başlıq sətrinin sol tərəfində sürətli müraciət alətləri paneli yerləşir. Bura istədiyimiz aləti əlavə edə bilərik və yaxud da oradan çıxara bilərik. İş zamanı bizə lazım olan alətləri daha sürətli, yəni çatmaq üçün bu hissədən istifadə olunur. Sağ tərəfdə gördüyünüz bu 3 düymə olan hissəyə isə pəncərəni idarə etmə düymələri deyilir. Birinci düymə klikləndikdə Word səhifəsi taskbar üzərinə yığılır və yenidən Word-ün üzərinə klikləndikdə isə əvvəlki görüntü bərpa olunur. İkinci düymə Word səhifəsini kiçiltmək üçündür, yəni ekranın müəyyən hissəsi boyda eləyir Word sənədin. Əgər Word sənədi kiçilmiş haldadsa, həmin düyməni bastıqda Word sənədi bütün ekran boyu olur. Bu gördüyünüz qırmızı düymə Word sənədindən çıxmaq üçün istifadə olunan çıxış düyməsidir. Aşağıda olan bu lent hissə, bura lent deyilir, çünki fayl menüsü və burada 7 tab vərəqi var. Hər tab vərəqində özünün qrupları mövcuddur. Ümumilikdə bütün bu şeylər hər biri, hamısı birlikdə lent adlanır. Kursoru biz sol tərəfə gətirdikdə burada şaquli xətkeşi ortaya çıxır. Ona şaquli xətkeş deyilir. Əgər kursoru ekranın bu hissəsinə gətirsək isə burada üfüqi xətkeş ortaya çıxmış olur. Aşağıda sol tərəfdə gördüyünüz bu page 101 yazılan hissə isə vəziyyət sətri adlanır. Vəziyyət sətri nə deməkdir? Bu, bizə səhifələrin sayını və sözlərin sayını bildirir. Hal-hazırda görürsünüz ki, heç bir söz olmadığı göstərilir. Əgər biz hər hansı bir mətn əlavə etsək, bu zaman həmin hissədə gördüyünüz words 2 oldu. Yəni, sözlərin sayı 2-dir, bildirir. Sağ tərəfdə aşağıda görünən bu hissə baxış rejimidir. Bu, bizə Word sənədinə necə baxmaq lazım olduğunu, yəni hansı baxış rejimində baxmaq istəyiriksə, bu düymələrdən birini seçirik. Sağ tərəfdəki, lap küncdəki bu çubuq isə miqyas çubuğu adlanır. Word sənədini kiçiltmək və böyütmək üçün istifadə olunur. İndi isə bu düymələr haqqında File, Home, Insert, bu düymələr haqqında hər biri haqqında ətraflı danışaq. Bugün əsas File menüsü haqqında öyrənəcəyik. File düyməsini kliklədikdə ortaya belə bir proqramlar görüntüsü çıxır, funksiyalar çıxır. Deməli, görürsünüz Save, Save As, Open, Close və s. İndi isə bunların hər biri haqqında ətraflı məlumat öyrənək. Save və Save As-in fərqini sizə izah edəcəm ilk öncə. Tutaq ki, biz Word sənədini ilk dəfə olaraq açmışıq və bura Magister All sözünü daxil etmişik, mətnini daxil etmişik. Biz fayl menüsuna daxil olub Save düyməsini bir dəfə kliklesək, ortaya belə bir pəncərə çıxacaq. Bu pəncərə nəyi bildirir? Bu pəncərə haqqında sizə qısa bir məlumat verim. Pəncərənin sol tərəfi hal-hazırdakı Word sənədini harada saxlamaq istədiyimiz barəsində bizə sualdır. Siz elə başa düşün ki, bu bizdən soruşur ki, bu verilən sənədi harada saxlamaq istəyirsən. Biz əgər bunu məsələn işçi masası seçirik, işçi masasında saxlamağı biz seçdik. Burada file name var, yəni seçdiyimiz Word sənədinin adı. İstəsək dəyişə də bilərik, istəməsək olduğu kimi magistr olda qala bilər. Yəni ilk sözümüz magistr oldu deyə Word sənədinin adı da bu adda olur. Digər save as type nə deməkdir? Yəni dokumentin, Word sənədinin tipini bizə bildirir. Biz bunu Word 2003 kimi də saxlaya bilərik, PDF formatında da saxlaya bilərik və s. formatlarda da saxlaya bilərik. Və save düyməsini kliklədikdə Magistr ol sözü olan Word sənədimiz artıq gördüyünüz kimi işçi masasında qeydə alındı. Biz buna daxil oluruq.
İlk dəfə bu sənədi açdığımıza görə save düyməsini basdıqda biz bizə harda saxlamağı lazım olduğu haqqında sual verdi. Əgər biz bu mətnə başqa bir söz əlavə etsək, məsələn 100 bal sözünü mətnin daxil etdik, yenidən fayl düyməsini basıb save düyməsini klikləsək, gördüyünüz kimi heç bir pəncərə açılmadı. Artıq bizim sənədimizin yeri məlumdur və yazdığımız bütün məlumatlar avtomatik olaraq həmin sənədin üzərinə kliklənir. Baxın, buradan çıxırıq və yenidən magistrol sənədinə daxil olduqda artıq bayaq yadda saxladığımız 100 bal sözü də bu sənədin üzərində oldu. Fayl menüsünda Save As bu nə deməkdir? Bu, Save düyməsinin ilk funksiyasıdır. Yəni, biz tutaq ki, magistrol 100 bal yazdıq və bu sənədi başqa yerdə, başqa adına saxlamaq istəyiriksə, Save As-ı seçirik və burada harada saxlamaq istəyirik, məsələn, Dowland papkasında saxlamaq istəyiriksə, qovluğunda saxlamaq istəyiriksə, oranı klikləyirik və Save düyməsini sıxırıq ki, bu da başqa yerdə saxlamağa bizə kömək edir. Open düyməsini bastıqda kompüterin yaddaşında olacaq bütün Word sənədləri gəlir. Hal-hazırda başqası olmadığını göstərir. Çünki heç bir şey seçməmişəm. Məsələn, işçi masasında olan bütün Word sənədlərini göstərir. Hal-hazırda elə bizim olduğumuz cari sənəd də işçi masasındadır. Yəni, Open basmaqla biz başqa bir Word sənədini açmağa bizə kömək edir. Close düyməsi nədir? Close düyməsini sıxdıqda Word pəncərəsi bağlanmır, amma cari sənəd bağlanır. Yəni, görürsünüz, bayaqkisi işçi sahəsi yoxa çıxdı. Yəni, bu pəncərəni bağlamır, sadəcə sənədi bağlayır. O sənədi geri qaytarmaq üçün yenidən Open düyməsini basırıq və sənədi seçirik, magistrol sənədini seçirik və Open-ı basırıq. Gördüyünüz kimi, hər şey əvvəlki vəziyyətinə qayıtdı. Close-u da öyrəndiysə, keçək info-ya. Info nə deməkdir? Info bu sənəd haqqında informasiyaların, bütün informasiyalardır. Yəni, ölçüləri, səhifələrin sayı, sözlərin sayı, neçə dəqiqədir ki, bunun üzərində iş aparılır, nə vaxt yaradılır, bütün bunlar hamısı info düyməsi vasitəsilə öyrənilir. Bundan əlavə, bu sənədə parol qoymaq, sizdən başqa heç kəsin istifadə edə bilməməsi üçün müəyyən parol və s. əməliyyatlar da info vasitəsilə yerinə yetirilir. Recent düyməsinə keçək. Recent düyməsi kompüterin yaddaşında olan bütün Word sənədlərini ortaya çıxarır. Başqa bir Word sənədi seçərək də onu bu pəncərə üzərində aça bilərik. New düyməsini sıxdıqda bu Word 2010-un bizə verdiyi öz şablonlarıdır. Yəni şablon deməkdir ki, onun özü bizə təklif edir ki, hər hansı bir sənədi bu formada yaza bilərsiniz, bu formada redaktə edə bilərsiniz və s. Bu Word-ün özünün şablonlarıdır. Keçək print düyməsinə. Print düyməsinin daha çox funksiyası var. Deməli, print düyməsi bildiyiniz kimi printerə çapa vermək üçün istifadə olunur. Bu düyməni sıxdıqda Word sənədi çapa verilir. Amma onun sağında olan copy hissəsində biz nüsxələrin sayını qeyd edirik. Yəni, bu Word sənədinin neçə dənə olmasını istəyiriksə, burada sayı yazılır və həmin sənədin nüsxələri o qədər sayda çıxır. Printer hissəsində bir kompüterə bir neçə printer qoşula bilər. Əgər biz hansı printer vasitəsilə çap eləmək istəyiriksə, hansı formatda çap eləmək istəyiriksə, buradan o printeri seçirik və print düyməsini sıxırıq. Gəldik setting hissəsinə. Burada görürsünüz print all page düyməsi var. Print all page nə deməkdir? Bütün səhifələrin çap olunması deməkdir. Print all page aktivdirsə əgər, bizim məsələn cari sənədimiz, Word sənədimiz 50 səhifədirsə, 50 səhifənin hamısı çap olunacaq. Print selection, görürsünüz burada boz rəngdədir. Bu nə deməkdir? Yəni, Word sənədinin bütün hissəsi yox, müəyyən bir hissəsi seçilərsə, ancaq o hissəni çap eləyir. Baxın, onun şəkilindən də görünür ki, bütün səhifə yox, içərisində yəni, müəyyən bir hissə seçilib və buna görə print selection bu hissə çapa verilir. Print current page nə deməkdir? Bu, kursorun dayandığı səhifəni, yəni cari səhifəni çap edir. Kursor hansı səhifədə dayansın, məsələn, 50 səhifədə bir sənəddə, 20-ci səhifədə əgər siz dayanmışsınızsa, kursor orada dayanıbsa, həmin səhifə çapa gedir. Sonra print costume range nə deməkdir? Bu düyməni kliklədikdə aşağıda belə bir
xanada artıq kursor yanıb sönməyə başlayır. Bu, ürəyimiz istəyən sənədin səhifələrini çap eləmək üçündür. Məsələn, 50 səhifəli bir sənədin siz əgər 1-dən 10-a qədər olan hissəsini çap eləmək istəyirsə, 1-10 yazaraq həmin səhifələri çapa verə bilərsiniz. Yox, əgər 50 səhifəli bir məsələn, 50 səhifəli bir sənədin 2, 3 və 5-ci səhifəsini çap eləmək istəyirsə, vergüllər vasitəsilə bu rəqəmlər yazılır həmin yerə və çapa verilir. Növbəti deməli hissə, burada görürsünüz only print out pages. Bu nə deməkdir? Bu yalnız tək səhifələri çap edir. Yəni 50 səhifəli bir mətnin 1, 3, 5, 8, yəni tək səhifələri ancaq çap olunur. Only print even pages isə yalnız cüt səhifələri çap eləyir. Deməli, printer düyməsini sıxdıqda isə, yəni əmrlər əgər sesli qutarıbsa, printer düyməsini sıxdıqda əməliyyatlar yerinə yetirilir, yəni cari sənəd çapa gedir. Collate hissəsini kliklədikdə görürsünüz, burada birinci yerdə 1, 2, 3, 1, 2, 3 ardıcıl yazılıb. Bu nə deməkdir? Yəni, tutaq ki, 50 səhifəli bir Word sənədini 3 nəfər üçün çap eləmək istəyirsiniz. Əgər siz birinci düyməni sıxmışsınızsa, bu hissəni sıxmışsınızsa, 50 səhifə bu şəkildə olacaq. Yəni, 1-dən 50-yə qədər tam hazır olduqdan sonra, çıxdıqdan sonra növbəti 1-dən 50-yə qədər səhifələr çıxmağa başlayacaq. Əgər siz bunu ikinci hissəsini sıxmış olsanız, uncollated hissəsini sıxmış olsanız, bu zaman ilk əvvəl 3 dənə birinci səhifə olacaq. Sonra 3 dənə ikinci səhifə, 3 dənə üçüncü səhifə, yəni 3 nəfər üçün hər biri üçün eyni vaxtda çıxarmağa davam edəcək. Yəni səhifələr, birinci səhifə tam 3 dənə çıxandan sonra ikinci səhifə tam 3 dənə çıxacaq, üçüncü, dördüncü və belə səhifələr davam edəcək. Gəldik öbür düyməyə, portrait düyməsi nə deməkdir? A4 deməli vərəqini düz və yaxud da 90 dərəcə yana yıxılmış versiyada çıxarmasını istəyirsə, yəni albom şəklində və yaxud da portret şəklində çıxarmaq istəyirsə, bu düymələrdən istifadə olunur adından göründüyü kimi. Letter nədir? Letter sənədin, yəni vərəqin ölçüləridir. Hansı ölçülərdə, hansı formatda olmağını istəyirsə, bu deməli ölçülərdən istifadə olunur. Digəri isə vərəqin sağında, solunda, yuxarısında, aşağısında olan nələrdir deməli boşluqlardır ki, həmin boşluqlar bizə vərəqin formatında çıxarılmasında kömək edir. Yəni, yuxarıdan neçə santimetr, aşağıdan neçə santimetr olmasını bu hissə ilə bildirirsiniz. One page hissəsinə gəldikdə isə bu bir vərəqdə neçə vərəqin, yəni neçə səhifənin yerləşdirilməsidir. Yəni, ola bilər bizim sənədimiz, məsələn, 20 səhifədir. Siz istəyirsiniz ki, bir səhifədə, bir səhifəyə iki səhifə yerləşdirilsin. Belə deyək də, hər hansı bir 20 səhifəli bir mətni eyni A4-də, eyni bir vərəqdə görmək istəyirsiniz. Düz 20 olmaz, maksimum 16 ola bilər. Yəni, 16 səhifəni ancaq bir vərəqə yerləşdirmək üçün xırda-xırda, deməli, abzaslar şəklində, xırda-xırda səhifələr şəklində bir vərəqin içərisində yerləşdirir. Həmin bu hissə ona kömək edir. Əgər one page seçilibsə, bir vərəq bir səhifə kimi olduğu kimi çıxarılır. Bir dəyişiklik olmur. Sonra burada help düyməsi kömək məqsədində istifadə olan düymədir. Bu çox da bizə lazım deyil. Bu düyməni kliklədik, options düyməsini kliklədikdə isə gördüyünüz kimi belə bir səhifə açılır. Burada General Display, Proofing, Save, Language və s. Əməliyyatlar aparmaq olur. Yəni, Word sənədinin dilini dəyişmək və yaxud da yeni bir funksiyalar əlavə etmək. Bayaq nəzərinizə çatdırdım ki, burada sürətli alətlər paneli var. Orada dəyişikliyə etmək və s. Ümumi bütün tənzimləmələr bu düymə vasitəsilə yerinə yetirilir və sonda bu qırmızı düymə Word sənədindən çıxış üçün istifadə olunur. Yəni, cari sənədi bağlamaq üçün istifadə olunur. Bugünlük bu qədər. Növbəti dərslərdə görüşərik. Hələlik.